Yaxşı gəlmisiniz, xoş gəlmisiniz, belə uğurlu gəlmisiniz. Uşaqlarımız qarşılayır bizi ilk olaraq. Harda səmimiyyət, ləzzətli mətbəx, gəzib görməli yerlər var, orada biz də varıq. Efirdə məni görürsünüzsə, demək ki, ləziz macera başladı. Ləziz macera yeni mövsümdə də sizinlədir. Bu dəfə isə Ucardayıq. Birinin qapısında bax belə iş var, hamı tökülür ha. Bir nəfər demək ki, nəyə gəlirsən? 12 sentyabr, saat 15:45-də, ATV-də.